Mən düşünürdüm susum bu mövzu ilə artıq mövzunu bitirmək istərdim və bu haqqda da danışmaq istəyəndim. Amma görürəm ki, şəxsən mənim belə deyəcəyim ki, artıq hər kəs də anlasın. Zırtımı yiyən və bəli sənə deyirəm, kasoy kalbasoy, həddini aşırsan və başından böyük qəlatə eləyirsən, sən meşənin aslanı yox. Sən meşənin çaqqalı, tulası ola bilərsən. Və elə meşənin çaqqalısan, meşənin tulasısan, və evin cındır əskisəsən mən sənə bucür cavab verirəm sənin açıqlamanı əgər sən e, üst dördlü nəsə deyirsənsə bax mən isa sən kasoy kalbasoya bu ad sənin çünki alnında yapışıb da sən kasoy kalbasoya və deyirəm sən cındır əski ola bilərsən və meşənin çaqqalısən ay dişovka ə adını çəkməyə nə ehtiyacı var adını çəkirəm də elə kasoy kalbasoya Bu sənin adındır da əzizim. Sən adı daha adını çəkməb. Bu sənin əsl adındır. Başqa adı çəkməyə nə ehtiyacı var? Hər kəs bildi ki, söhbət sən Kasoy Kalbasoydan gedir. İllərləndi tula kimi qapı-qapı gəzirsən, vətəndaşlıq alasan, sənə o şərəfi verilmir. Da kimlərin qapısında yatmışsan, yalvarmışsan, Gendə rəskisi sən olmusuz, pol əskisi olmusan qapılarındakı vətəndaşlıq alasan, sən dişçovkanı layiq bilmirlər, vətəndaş bilsinlər. Artıq hər kəs bildi də onsuz sənsəndə bir adını da çəkim, amma çəkə bilərəm. Kassoy, kalbasoy. Hmm, bütün izləyicilərimi öpürəm dəyərli insanlar. Hər düşünürəm ad çəkməyin zamanıdır. Özə Və... adını çəkəcəyəm. Kasoy kalbasay <laughs> Ay gülün dostlar biraz da siz eğlenin. Ee, bu onun esil adıdır. Baba baba böyle alnında yapışan adıdır. Nasıl? Kasoy Ay kasoy. Yenə görürəm it ağzını açmısan, yazırsan. Ay tula. Sənə əlimi vurum, əlimi çiklədim, əlimi poxa batırım. Dostlarım bir söz övər deyir, "Netrogo gavno budet vonyat". Bax, sən həmən o gavnosan. Sən-sən o əl qaldırmaq sənin işində əslində. Yazıq anovu it kimi döyürdün to soranın dəmirindən tutmuş pol taxtasına kimi anovu döymüsən. Əl döymək bir az sənin işindir, düz deyirsən onu. Amma səni döyməy də oları, şülküt etləmək olar. Elə dediyin kimi ağzını qırıb bir yerə gendartmaq olar. Sadəcə adam bu dəyərli, hörmətli hüquq mühafizə orqanının işçilərini narahat eləmək istəmir. Sən Tula-ya görə mif yaratmışdın özündən. Mifi yaratmışdın özündən. Düşünürdün ki, çıxırsan ona buna söz deyirsən və həm də elə bilərdik ki, sənin arxonda kim var ki, sənə heç kim heç nə cavab verə bilmir də. Belə bir mif yaratmışdın ki, yəni sən çox böyük arxon var. Bax, zibli tökürəm səni ağzına. Bax, ittin sözünü deyirəm sən kasoya. Kasoy alnıva yapışıb da bu ad. Həmə bilər artıq bildi ki, sən kasoydan danışıram. O yaratdığın mifi darmadağın elədim mən. Mən isa darmadağın elədim ki, sən niç törəstvasan, dişof qasan. Gördün? Da kimə nə desən, kimə nə desən. Həm çıxacaq ağzının payını belə daqqadan vuracaq ağzıra. Artıq da o mif varı, sənin arxanda kimlər də dayanıb. Qoy çıxsın da sənin arxanda sən dişofqa kimsən ki, sənin arxanda kimsə dayansın. I gotten al ver kisi. Aynar ko tacir. Daha satmadığın qadın qalmayıb bu fahişələrdən qalmayıb ki onların alverin aparmayasan. Ay qadın alveri kisisi. Ay qadın alveri eləməklə insan alveri eləməklə özünə güngüzaran quran. Narkotik daşımaqla maşınında ora bura özünə həyat quran. Zibilləri açıb danışmayım da hamısını. Ay tula. Sənin arxonda kimdi yanıb? Çıxsın üzə. Görüm kimdi yanıb sən tulanın arxasında, sən dişovkanın arxasında. Kasoy, səndən danışıram. Məşhur Kasoy. Səndən danışıram. Çıxsın görüm kimdi sənin arxında dayanan. İstoriyalarımı sənə həsr eləyirəm, bütün hekayələri. Sən Kasoy Kalbasoya. Danış, ağzını payını verəyəm. Sən dişovkanı bir də niyə kasoy deyirəm? Bunu aydınlığını verim də. Sən anadan olanda qulağına oxunan ad kasoy olub. Bax kasoy. Eee ona görə kasoy deyirəm. İndiki adın sonradan qoyma səhnə kliçikadıdı heyvanlara qoyulara kliçika. Pisvdaniyim deyil, səndə kliçikadı heyvana qoyulan addır. Eee ona görə sənin bu ölkədə cındırını çıxartmaq Allah mən isəyə qismət elədi ki, yəni sənin nə qədər cındır olmağını bütün ölkəyə bildirim. Özün haqqında olan bu belə şah şahalı fikri. Bax, bir günün içində gördün də, gördün səni necə polast kisidi idin, amma polast kisidin biz səni yuyurduq, çit kimi, ağ, şəffaf çit kimi göstərirdik. Amma elə sənin cındır olduğunu bax belə hər kəsə çatdırıram ki, sən kasoy cındır dünyaya gəlməsən, cındır da bu dünyadan köçəcəksən. O sən sənə tula. Türkiyəyə gedirsən, qadın paltarında, qadın vidində, klublarda nə hocalardan çıxırsan. Gürcüstanə gedirsən. Özünü də satırsan. Ay tula. Türkiyənin məşhur müğənnilərinin tulası olmusan, üzük bağışlayırsan, nə bilin, brilyant bağışlayırsan nesə olara yar yasan deyənə adın çəkilsin deyənə Ay Dişovka Bəli, mənim sayəmdə və mənim kimi həmkarlarımın sayəsində səni qaldırmışdıq dağ başına. Sən Dişovkanı Türkiyədə da şıntır müğənnisi qalmayıb ki, ona qızıl brilyant bağışlamayasan ki, adıv çəkisinlər tərifləsinlər. Deməli bu tula güya mənim xəbər yazmağıma e, atmacı atır da. Ay tula, Türkiyədə birini bəzəyəndən sonra direktimdə telefonla zəng eliyib yalvarırdın, e, it kimi yalvarırdın. Nə olar xəbər elə? Qurban olum xəbər elə gör, necə dəyişdirmişəm, gör filan kəsi makiyaj eləmişəm. Nə olar, xəbər elə. Nə olar dostlar, vadat, xahiş eləyirəm. Xahiş eləyirəm xəbər elə. Veriliş aparırdın. Anons va kimi. Nə olar, nə olar? Yarım saatdan sonra verilişin başlayır. Xəbər anonsu paylaş. Nə olar? Nə olar? Xəbəri paylaş. Nə tez yadından çıxdı. İndi desən ki, xəbər yazmaq belə, belə, belə. Elə ömrü boyu Bizə möhtac olmusan da, indi də möhtacsan deyirəm. Yazan yoxdur deyənlə reytinqün düşüb, 2 reytinq verirsən, 3 reytinq verirsən, o cür baxılan kanalda Ə, video paylaşır ki, status məndə, filan şey məndə. Ala, tırıxladım sən statusuva. Putra sənin statusun. Hansı statusdan danışırsan? Hı? Səni pol əskisi etdim. Pol eskisi. Budu sənin statusun. Bəli. Status deyirsən, səndə Pol eskisi. Gözəl ailə deyirsən, səndə. Bəli, anovu it kimi döyən küçüysənsən, hansı gözəl ailədən, gözəl tərbiyədən danışırsan? Özünü göstərə bilərsən o cürə. Amma sən o deyilsən. Sənin nə olduğun Gürcüstanda sənin qiymətün 1-2 saatlıq qiymətün 130-140 dollara çıxırsan. Ay, xarici vətəndaşın dişofkası.